Hansı tip hanımlar daha çox istifadə olunur və yeri gələndə atılır? Bunlar əsasən 4 tipdir. Birincisi, ilk öncə xilaskar rolunu öz üzərinə almış qadınlardır. Yəni, həddindən artıq kişinin yerinə hər bir şey edirlər. Onun borclarını ödəyirlər. Həddindən artıq çox onlara qayğı göstərirlər, problemlərini həll edirlər. Belə formada olanda kişi istər-istəməz məsuliyyətsizliyə doğru sürüklənir və xanımdan başlayır istifadə eləməyə. Amma bir müddətdən sonra da artıq o münasibət ona maraqsız olmağa başlayır. Xüsusilə yəni həmin xanımın imkanı olmayanda və yaxud da hansısa problem yaşayanda və yaxud da nədənsə əziyyət çəkəndə onları rahatlıqla tərk edirlər. İkincisi, bu da çox önəmlidir. Dəqiqə başı inciyən xanımlar var. Yəni, hər bir şeydən demək olar ki, incir. Təbii ki, bir şeyə gəl, bir insana gəl çox şeydən incirsə, o deməkdir ki, o onun zəif nöqtələridir. Kişi də onun zəif nöqtələrini bilir, bilir ki, o hansı prosesdə, hansı halda daha çox incir, o nöqtələrə yeri gələndə basır və onu bəhanə edir ki, bax sən məndən çox incirsən, mən də ona görə səndən ayrılıram. Yəni belə münasibət kişilərə sıxıcı gəlir. Sonra üçüncüsü, xanımlar var ki, ümumiyyətlə münasibəti heç sevgi bilmir nə olan şeydir. Münasibətlərini sırf qısqanılmaq əsasında qoyurlar. Yəni ona ləzzət edir ki, kişi onu qısqansın, kişi onu deyək ki, bir evdə qapatsın, kişi ona filan qadağanı qoysun, filan şey eləsin, filan şey eləsin. Amma belə kişi də bir müddətdən sonra nə edəcək? Başlayır bundan istifadə eləməyə. O bilir ki, qısqanclığın, yəni qısqanılmağın altında günahkarlıq duyğusu var. Yəni zaten xanım nə bir hərəkət eləsə kişi deyəcək ki, bu düzgün deyil və o onu özünü günahkar hiss edəcək. O nə edir? 30 durur xanımını qayda qanununa qadağaya, özü isə gedir kef eləməyə. Yəni nəticədə nədir? O xanım dəyərdən başlayır düşməyə və gec-tez tərk edilir. Və ən önəmlisi, dördüncüsü, bu çox maraqlıdır. Xanım daimi şikayətçi qurban rolundadır. Hər zaman münasibəti tək qalmamaq adına aparır. Yanımda biri olsun, mən hər zaman dəstəkləsin, başımı yaslayasın, mənim çiyinim olsun ki, mən başımı ora yaslayım, mən yazığam, keçmişdə mənim başıma çoxlu oyunlar gəlib, məni döyüblər, təhqir ediblər, inciddiblər, nə bilim. Yəni, bu tip şikayətlər əsasında münasibət qurur. Belə olanda da kişi gec-tez, birinci kişi özünü məsəl üçün yaxşı hiss edir. Deyir ki, mən xilaskaram, xanım mənim çiynimə söykənirsə, mən onun üçün deməli dəyərli bir adamam. Sonra isə kişi bütün bunların hamısından bezməyə başlayır. Xanım da heç cür şəkildə ondan ayrıla bilmir. Nəyə görə? Yəni o tək qalmaq qorxusu o qədər ağır gəlir ki, ona görə bütün təhqirləri də götürür, söyüşləri də götürür, əziyyətləri də götürür, zülmləri də, əzabları da götürür. Yəni müxtəlif bəhanələr altında gizlənir. Yox, mənim uşaqlarım var, ona görə ayrılmıram. Yox, mənim pulum yoxdur, mən neyniyərəm? Mənim maddi imkanım yoxdur. Mən acından ölərəm və yaxud da yox mən daha bu yaşdan sonra hansı kiminlə münasibət quracağam və məni belə olaraq kim qəbul edəcək? Yəni ona görə ilişib qalırlar. Amma buna baxmayaraq gec-tez nədir? Kişilər onları tərk edir. Bu qədər.